Hamam önü Ankara'nın Altındağ bölgesinde yerleşen tarixi hissəsidir. Ərazi 19-cu əsrin memarlıq xüsusiyyətlərini özündə əks etdirən evləri ilə məşhurdur. Həmin tikillər restorasiya olunaraq günümüzə təqdim olunur. Ərazidə təxminən 400-dən çox belə ev var. Hamam önü adı isə Oğuz bəylərindən Qaraca bəyin inşa etdirdiyi qoşa hamam adına bağlıdır. Günümüzdə də istifadə edilən hamamların inşa tarixi 1440-cı ilə aiddir. Hamamın önü ve arkasıyla adını alan bir bölgeden bahsediyoruz. Oldukça eski. Özellikle Cumhuriyet'in ilk dönemlerinde biliyorsunuz meclis buraya çok yakın, ilk meclis. Meclisin hemen yakınında olduğu için de meclisin bütün parlamenterleri, yani şimdi milletvekili dediğimiz o zamanın mebusları bu az sonra gezeceğimiz yerlerde yaşamışlar. İstiklal şairi Mehmet Akif Ersoy'un yaşadığı evde burada yerleşir. Şair İstiklal Marşı'nı ile buradaki evinde kalem alıp, indi onun evi müzey kimi öz kaplarını ziyaretçiler açıp. Ərazi Ankara'da turistlerin dikkatini en çok çeken mekanlardandır. Ərazidə rəngarəng bəzək əşyalarının satıldığı dəzgahları, mağazaları da görmək mümkündür. Əsasən, əl işlərindən ibarət məhsullara turistlərin marağı yüksəkdir. Sənət küçəsində isə çox sayda sənətçiyə məxsus emalatxana fəaliyyət göstərir. Müxtəlif sənət sahibləri burada onlara yaradılan imkandan yararlanırlar. Burada tabii birçok sanatçı var, birçok sanat dalından, geleneksel sanatlardan insanlar var bu sanat sokağında. Ben resim olarak işte temalı sergiler yapıyorum. Qumda pişirilen kahve ise yerli ve harici turistler için əvəz olunmaz dadı. Türk insanını burada her türlü kahveyle gerek turistleri gerek Türk turistleri burada ağırlama fırsatı buluyoruz, ağırlama şansı yakalıyoruz. Elimizden geldiği kadar da memnun etmeye çalışıyoruz. Deyilənə görə bir-birindən maraqlı bu tarixi küçələr havalar isinən kimi insan qaynayır. Hələ ki havalar soyuqdur. Elə o səbəbdən istihamlı küçələrdən insanlar da bir qədər əlini ətəyini kəsib. Sədaqət Süleyman, Elşad Həsənov, AzTV Xəbər.